Salam, hoş gördük İki Sahil İnternet TV'nin izleyicileri. Sağlam olun rubrikasın. Həmişəki kimi bələdçisi Həlimə Gəmərlinska yenə sizinlədir. Bugün maraqlı bir mövzunu müzakirə edəcəyik. Mənim özümün də çoxlu suallarım var sizə. Bugün biz sağlıq turizmi haqqında danışacağıq. Və qonağım AGS Medical Group'un İctimaiyyətlərlə Əlaqələr Müdürü, Prezident Təqəccüsü, Araşdırmalar Jurnalisti Rübabə xanım sahib. Xoş gəldiniz Rübabə xanım. Təşəkkür edirəm. Çox sağ olun Həlimə xanım. Necəsiniz? Təşəkkür edirəm. Sizi görüb daha yaxşı olur insan. Pandemiya, yəqin pandemiya artıq keçir, biraz bu sağlıq turizmində özünə gələr. Bəli, post-pandemiya dövründə sağlıq turizmi xüsusilə də önə verilməsi gərəkən mövzulardandır, yəni prioritet mövzulardandır. Çox sağ olun ki, siz də əslində ölkəmiz üçün həm turizm sektorunda, həm eləcə də Səhiyyə Nazirliyinin çox önəmli, vacib mövzularından biridir sağlıq turizmi. Hazırda ölkədə bu işlə həm turizmçilər məşğul olur, həm marketoloqlar məşğul olur, həm tibbi sferada çalışanlar məşğul olur. Bəli. Fərqli, yəni sinkretik bir sahə olaraq məşğul olunur. Çox sağ olun ki, siz də bu məsələyə aydınlıq gətirirsiniz. Çox sağ olun, təşəkkür edirəm. Tam doğru, mən özüm 2016-cı ildən bir həkim olaraq bir neçə dəfə sağlıq turizmlə bağlı müxtəlif layihələrdə iştirak etmişəm. İndi düzdür, biz bugün daha çox bizim ölkənin imkanlarından danışacaq. Amma mən bu sağlıq turizmlə bağlı, məsələn, Latviya, Litva ölkələrin, Türkiyə iki dəfə getmişəm. Yəni, onların tip sağlıq turizmin imkanlarını araşdırıb və bizlə bir qrupda jurnalistlərlə mütləq var idi. Yəni, mən bir həkim kimi bir suallarım var idi. Onlar da bir jurnalistlər kimi çoxlu bir orada biz mariflendirmə, işıqlandırma bir işləri aparırdıq. Həqiqətən həm maraqlı, həm çox vacib və hər ölkənin özəlliyi var. Biz sırf sağlığla bağlı, mən ondan da suallar sizə verəcəm mütləq. Amma gəlin ilk öncə nədən başlayaq, Rübəbə xanım? Sağlıq turizmi dediyimiz kimi yəqin bir son 10 ildə belə məşhurlaşıb. Nə deməkdir o? Necə siz izah eləyə bilərsiniz onu? Çox sağ olun. Sağlıq turizmi, ümumiyyətlə bilirik ki, insanların həyatında ən önəmli yeri onların sağlığı tutur. Və sağlıq dediyimiz əslində xəstə olmamaq ifadəsi deyil. Bunu siz daha yaxşı bilirsiniz. İnsanların sağlığı üç formada özünü göstərir. Fiziki sağlığımız, sosial sağlığımız və psixoloji sağlıq. Mental. Bəli. İnsan ola bilər ki, orqanlarında hər hansı bir patoloji problemi olmasın, patologiya olmasın, desin ki, mən sağlamam. Amma əgər onun sosial mühitdəki vəziyyəti, sosial statusu yerində deyilsə, deməli onun sosial sağlamlığı yerində deyil. Və yaxud da psixoloji olaraq hər hansı bir misal götürək elə indiki hazırda ölkə post-pandemiya dövründədir. Pandemiyadakı insanların psixologiyası xəstə psixologiyaydı artıq tamamilə. Bu özü də sağlamlığın əksi, yəni xəstəlik halı idi və bunun qarşısının alınması, belə deyək ki, nə ilə olmalıdır? Sağlıq turizmi ilə. Onda belə çıxar ki, turizm zaten var idi. İndiyə qədər də çox geniş yayılmışdı. Hələ ən qədim dövrlərdən dəvələrlə, atlarla olan turizm növləri, turizmin bir növü şəklində vardı. Amma turizm və sağlığı bir araya gəlməsinə səbəb nə oldu? Niyə bunu sağlıq turizmlə tibbi bir-biri ilə bağladılar? Öncəliklə qeyd edim ki, sağlıq turizmi nədir? Bu terminin mənası belədir. İnsanların olduqları yerdən başqa bir yerə sağlamlığını qazanmaq, müalicə, reabilitasiya, yenilənmə və istirahət məqsədi ilə səyahət etməsidir. İki formada özünü göstərir. Lokal və qlobal sağlıq turizmi var. Lokal sağlıq turizmi nədir? Kənddə, ucuqarı kəndlərdə, rayonlarda olan insanlar meqapolisə gəlirlər, mərkəzi şəhərlərə, paytaxt şəhərlərə, böyük şəhərlərə müalicə məqsədi ilə üst tuturlar. Onların olduğu yerdə də həkim var, lakin onlar böyük şəhərə gəlirlər. Bu günümüzdə çox geniş yayılıbdır, aktualdır. Qlobal miqyasda sağlıq turizmi isə Azərbaycandan başqa bir ölkəyə və başqa bir ölkədən Azərbaycana yer dəyişir. Sağlamlıq məqsədi ilə
Rehabilitasiya məqsədi ilə, uzun müddətli qalıb da yenilənmə məqsədi ilə gediş-gəlişlər sağlıq turizmi çərçivəsində həyata keçirilir. Niyə sağlıq turizmi? Çünki burada insanlar təkcə müalicə almır, həm də getdikləri ölkənin mədəniyyəti, kulturologiyası, kulinariyası, yəni mətbəxi, oranın gəzməsi, onlarla iç-içə olurlar. Eyni zamanda burada bir məsafə məsələsindən bərabər bir də bir transport var. İnsanlara sağlıq turizmi bir paket halında təqdim olunur, bilirsiniz ki. Məsələn, digər turizmlərdə insanların tətil məqsədli yay olanda turlar təşkil olunur. Misal üçün, Antalya turu, götürək İspanya turu, Lissabon turu kimi sağlıq turizminin də turları təşkil olunur və bu paket şəklində, paketə daxildir. Gediş-dönüş biletləri daxildir buraya, havalimanından qarşılama və gətirmə, qalma, xəstəxanada qalma müddəti, müayinə və müalicələr. Bunlar onun hər biri o paketin içərisinə daxil olur. Ona görə də bu bir turizm olaraq alqılanır, alınır, bu şəkildə ifadə olunur. Çox maraqlı, çox ətraflı izah elədiniz. Bəs bayaqları siz dediniz ki, lokal və qlobal. Elə onu düşünürdüm. O, sağlıq turizm bir belə deyək, təsnifatı var mı, formaları var mı, yoxsa elə bunlardır, lokal və qlobal, yoxsa digər bir təsnifatı özünün da var? Özünün ayrıca bir təsnifatı var sağlıq turizminin və bütün qəribədir ki, insanlar bunun hamısına sağlıq turizmi demir. Biz bunun hamısını sağlıq turizmi kimi, məsələn, biz marketoloq olaraq, xüsusən marketoloqlar və araşdırmaçı jurnalistlər mütləq bu məsələyə toxunduqları zaman diqqət göstərmələri gərəkən incə bir nüans var. Sağlıq turizminin hansı qolundadır? Yəni, o xidməti hansı qolunu inkişaf üzrə xidmət göstərəcəklər? Və yaxud bir məqalə yazırlar, araşdırma aparırlar. Sağlıq turizm araşdırmasıdır mı? Bəli, amma onun alt qrupuna, onun növünə keçmək lazım. Üç növü var sağlıq turizminin. Birinci tibbi turizmdir. Bəli. Bildiyimiz, yəni insanların hansısa bir xəstəliyin aradan qaldırılması məqsədi ilə başqa bir ölkədə, başqa bir şəhərdə diaqnostika və müalicə, bəli. Buraya misal üçün götürək, saç həkimidir, diş implantologiyasıdır, süni mayalanmadır, fərqli sferaları, onkologiyadır, kardiolojidir, orqan nəql olunmasıdır, böyrək xəstəlikləridir, androloji ginekoloji problemlərdir, son vaxtlar seksopatoloji məsələlərdir ki, yer alıb, bu tibbi turizmdir. Gedəcək orada artıq tibbi profilaktik müalicə alacaq. Tibbi müalicə görmək məqsədindədir. Əməliyyat məqsədi ilə gedənlər bu tibbi turizmdir. İkinci növü bunun termal turizmdir. Termal turizm. Termal turizm nədir? Müalicəvi əhəmiyyətli suların, mineral suların, yeraltı sərvətlərin imkanlarından yararlanmaq məqsədi ilə. Misal götürək, Azərbaycanda, elə ölkəmizdə isti su müalicə məqsədi ilə istifadə olunur. Əvvəl bizdə, məsələn, indi çox sevinirik ki, artıq biz ona keçmişdə demək istəmirəm də, çünki artıq Kəlbəcər bizimdir. Bəli. Bundan sonra da bizim olacaq. Mən bundan qürur duyuram və Kəlbəcərin möhtəşəm isti suyu, isti su sanatoriyası var idi, kurortu. Sanatoriya. Oradakı müalicə min bir dərdin dərmanı deyilirdi. Amma rehabilitasiyaydı. Hansısa bir xəstəliyin sağalması məqsədi ilə deyil. Müalicədən sonraki bərpa periodu, bərpa müddətində rehabilitasiya məqsədli. Hazırda naftalan nefti, Naxçıvanda duzdağ. Bunlar rehabilitasiya məqsədli. Amma ümumiləşdirilir termal. Ümumi termal turizm olaraq. Yəni biz, məsələn, keçmişdə deyirdik sanator, kurort, müalicəvi bir... Həmin o, necə gedirdik? Məsələn, Barjomiya gedilirdi, Yesintikiyə gedilir, bəli. Bunlar termal turizm. Siz artıq siz sağlıq turizmi üçün getmirsiniz. Yəni, sağlıq turizminin daxilindəki, deyə bilərsiniz ki, xeyr, mən termal turizmdən yəni gedirəm. Termal turizm mənim üçün maraqlıdır. Niyə? Çünki siz müalicə məqsədli deyil. Və üçüncü bir qolu var. Bu çox önəmli və çox ölkəmiz üçün də demək olar ki, ən inkişaf etməmiş sahəsi budur. Üçüncüsü, bizim Azərbaycanda çox zəif inkişaf edib. Marketing tərəfindən də buna toxunacağım mən qısaca. Üçüncü, yaşlılar və əngəllilər üçün fiziki qüsurluların uzun müddətli baxımı məqsədi ilə olan turizmdir. Aa, ne gözəl. Nədir? Gəlirik. Fiziki əngəllilər vardır ki, bunlar fiziki qüsurlu, yəni deyək ki, nit qüsurludur, eşitmə qüsurludur, doğuşdan müəyyən onurğa iflicləri
edilir. Bunların belirli məktəbləri var, rehabilitasiya yerləri var Azərbaycan. Bəli, Latviyada çoxdur. Xüsusən də yaşlı turizmində, yaşlı turizmində İspanya, Latviya, Litva, Estoniya bu kimi ölkələrdə ən geniş yayılıb əngəllərin, fiziki qüsurluların turizmi, yaşlıların uzun müddətli qalması, yaşlı insanların, baxın, biz necə düşünürük? Yaşlı adamlar hara gedir? Qocalar evinə. Bu qocalar evi deyil. Bu ifadəni düzəltməmiz gərəkir. Bunu marketing olaraq da düzəltməliyik. Bunu jurnalistikada, media olaraq da bunu düzəltməliyik. Onlar ahıl yaşlı insanların artıq istirahət zonasıdır. İstirahət mərkəzidir onların. Onlar artıq ömürlərinin geri qalan qisminin orada sadəcə yatıb dururlarmı? Xeyr. O istirahət növünün fərqi nədir? Onlara məxsus xüsusi layihələr həyata keçirilir. Onların günlərini, asudə vaxtlarını maraqlı dəyərləndirmələri üçün xüsusi oyunlardan, xüsusi əyləncələrdən, vərdişlərdən yararlanmaqları üçün. O yaş periodunda onların hər hansı bir psixoloji difuzdan əziyyət çəkməmələri üçün, yarımçıq bir qüsur yaşamamaları üçün o xüsusi, yəni Avropada, xüsusən Avropa ölkələrində belədir. Orada xüsusi otellər götürülür, onlar üçün hazırlanır o otellər və ya xüsusi evlər olur, xüsusi evlər, yaşlı evləri şəklində o insanlara orada xüsusi xidmətlər göstərilir. Onların musiqisi, əyləncəsi, orada onların xüsusi idman növləri ilə məşğul olurlar. Orada onların həm söhbət saatları olur, psixoloji saatları olur, oyun saatları olur, terapiya saatları olur. Azərbaycanda tətbiq etmək lazımdır. Mütləq. Biz bunu Azərbaycanda mütləq tətbiq etməliyik. Çox hörmətli, məsələn, birinci vitse prezidentimizin Mehriban xanımın təşəbbüsü ilə bu sahədə çox böyük, geniş miqyaslı işlər görüldü Azərbaycanda. Amma biz bunu yaşlılar evi şəklində, onların rehabilitasiyası şəklində deyil, yaşlı baxım mərkəzi şəklində yaşlı saxlanılır. Bu şəkildə görməmiz gərəkir. Çünki onlara çox gözəl imkanlar var içəridə, amma biz bu imkanların adını düzgün qoymadığımız üçün içərisindəki sistemi, strukturu da düzgün istiqamətləndirə bilməmişik. Ona görə də biz bunu artıq sağlıq turizminin bir qolu olaraq görmürük. Və gəlin baxaq, Azərbaycana xarici ölkələrdən bu məqsədlə gələnlər varmı? Yoxdur. Hayır. Yoxdur. Peki, biz özümüz daxildə istifadə daxildə etmirik. Daxildə belə biz özümüz onu istifadə etmirik. Niyə? Çünki bunun bir turizm olduğunu bilmirik və biz bunu bir turizm olaraq dəyərləndirmirik. Ona görə də sağlıq turizmini siz çox gözəl vurğuladınız. Daxili bölgələrini bilmək çox vacibdir. Bəs bu sağlıq turizm, əgər biz deyirik belə bir strateji yanaşması olsa, bir planlanması var mı? Ümumiyyətlə mövcuddur mu? Dediyimiz kimi, hazırda belə deyək, ölkələr arasında bəli, beynəlxalq miqyasda götürsək, son 15 ildə dünyada sağlıq turizmi geniş vüsət almağa başlayıbdır. Və 15 ildə inkişaf edib ölkələr niyə? Ona görə ki, sağlıq turizmi 4 mövsüm turizmdir. Yəni, onun hansısa bir mövsümə bağlılığı yoxdur. İlin 4 fəslində bu turizm son dərəcə peşəkar bir şəkildə və geniş şəkildə istifadə olunur sağlıq turizmi. Bu, ölkə iqtisadiyyatına, ekonomikasına əsaslı təsir göstərir, müsbət təsirini göstərirmi? Bəli. Ona görə də ölkə bununla, məsələn, biz yay turizmini yayda istifadə edirik. Qış turizmini qışda, amma payız-yaz turizmi varmı? Yoxdur. Yaz turizmini Novruz bayramında müəyyən bölgələrdə lokal tədbirlərin keçirilməsi payız-yaz turizmi demək mənasına gəlmir. Amma sağlıq turizminin yazı payızı yoxdur. 4 mövsümdə. Hər zaman və hər mövsümdə onu fərqli formalarda da qabartmaq daha belə geniş fürsət alması mümkündür. Və gəlin baxaq. Turizm olduğuna görə ölkələrin həm tanınmasına xidmət göstərir, bir turizm olaraq, yəni ölkənin tanınmasında böyük rol oynayır. Ölkənin iqtisadiyyatına geniş qatqıda bulunur, xidmət göstərir. Eyni zamanda ölkənin özünün demoqrafik prinsiplərinin müəyyənləşməsində bir istiqamət verir ki, biz növbəti il sağlıq turizminə, Azərbaycan misal ölkə olaraq sağlıq turizminə daha çox qatqıda bulunmalıyıq və ölkəmizə gələn sağlıq turizmi çərçivəsində gələn xəstələrin, patientlərin sayı çoxaldığına görə
Biz bu sahəyə artırmalıyıq. Gəlin baxaq. Termal turizmə ən çox investisiyanı xarici investorlar qoyurlar. Niyə? Çünki onlar xaricdə bu investisiyanın çox gəlirli və davamlı olduğunu bildikləri üçün. Biz bunu etməliyik. Biz də bunu etməliyik. Yaşlılar üçün. Xüsusən, məsələn, son vaxtlar qeyd edək ki, narkotik bağımlılıqları, asılılıqları olan insanların reabilitasiyası. O insanlar reabilitasiya olunmaq istəyirlərmi? Bərpa olunmaq istəyirlərmi? Böyük əksəriyyəti xeyir. Niyə? Çünki çox vaxtı valideynlər göndərir. Amma zorla göndərirlər, aparırlar. Nə üçün? Çünki onlar gedəcəkləri yerdə nə ilə qarşılaşacaqlarını bilirlər. 3 aşağı, 5 yuxarı bilirlər yəni nə ilə qarşılaşacaqlarını. Amma əgər onlar bilsələr ki, onlar anonim şəkildə, yəni zaten indi də anonimdir də onların yəni oradakı vəziyyətdə. Amma əgər onlar bilsələr ki, onlar çox möhtəşəm, lüks bir evdə, bir villada və yaxud bir oteldə, ya otel tipli bir mərkəzdə, bir sentrdə onların xüsusi müayinə, müalicə və profilaktikası aparılacaq, reabilitasiyası aparılacaq və onlar orada yeni bir peşə sənətə yiyələnə biləcəklər, onlar orada asuda, yəni bu vəziyyətdən çıxış sadəcə medikamentoz getməyəcək. Bəli. Həm də psixoloji etapda gedəcək, həm psixoloji olaraq sosial reabilitasiya. Bəli, həm də sosial meditasiya gedəcək. O zaman onlar da bunda maraqlı olacaqlar və əmin edirəm ki, özləri axtarıb o yerləri tapacaqlar. Yenə də marketinq. Yenə də təbii ki, bunun düzgün istiqamətləndirilməsi. Məsələn, maarifləndirmə. Siz mövzuya toxunursunuz 1-2 dəfə, amma sizlə bərabər Səhiyyə Nazirliyi, Dövlət Turizm Agentliyi, bunlar hər biri ayrı-ayrılıqda sistem şəklində bu mövzu ardıcıl getməlidir və bunun üzərində işlənilməlidir. Azərbaycanda hazırda, misal üçün deyirik ki, mən özüm də hazırda olduğum sahədən, tibbi sahədə, mən klinik, tibbi klinik sahədəyim və biz diş sahəsindəyik. Bilirik ki, araşdırmalarımız göstərir ki, implantoloji sahə ən uyğun qiyməti Azərbaycandadır. Elə də var. Mən hətta bunu təsdiq edirəm ki, xaricdə olanda onlar özləri də bunu bildirirlər ki, Azərbaycanın stomatoloji imkanları qat-qat yuxarı. Başqa ölkələrdən çox-çox yüksəkdir. Bu həm keyfiyyət, bəli, qiymət. Həm qiymət. Yəni, iki dənə meyar. Zaten iki önəmli faktor var. Qiymət və keyfiyyət. Evet. İkisinin də yüksək səviyyədə olduğu bir yer bütün pasientlərin tərcihi olur, seçimi olur. Azərbaycan bu mənada stomatoloji sahədə demək olar ki, çox öncül bir yer tutur. Bizim, məsələn, Svistent klinikamızda bizdə gələn çox pasientlərimiz var ki, xaricdən turist olaraq gəlir, deyir ki, bir həftə buradayım. Mən bir həftədə implant etdirə bilərəm. Bəli, etdirə bilərsiniz. Bazal implantımız var ki, üstü 3 günə qoyulur. İmplant olunur, diş çəkilir, yerinə implant qoyulur, 3 gün içində üstünün qapağı qoyulur. Aha, adam da çıxıb gedir. Bir həftə ərzində gəlir, gəzir, əylənir, ağrısız, komfortlu bir şəkildə, heç bir əziyyət görmədən dişini çəkdir, implantını qoydurur və yaxud diş boşluğu varsa implantını qoydurur uyğun qiymətə. Yəni öz ölkəsində soruşuruq maraq üçün. Deyirik ki, məsələn, biz marketinq maraqlıdır bizim üçün. Sizə nə qədər qiymət demişdir ki, mən öz ölkəmdə misal üçün bu qiymət 50.000 dollar deyil, bir məbləğ deyilmişdi. Burada qat-qat, onun çox-çox altında, dəfələrlə altında bir rəqəmi. Hətta inan elə pasientimiz var ki, dekabr ayında may ayı üçün yazılıbdır artıq. Məndə də belə bir tanış var. İtaliyada yaşayıb. Deməli, söhbət yanvardan gəlib. Yanvarda artıq iyun üçün yazılmışdı ki, növbəyə. Ki, gəlsin, məhz implant boyusunu geçsin. İtaliyada kifayət qədər bu, böyük bir pul tələb eləyir. Tamamilə doğru. Məsələn, belə ölkələri vurğuluyoruq. Belə deyək də, sağlıq turizmdə hansısa belə aparıcı ölkələr varmı? Belə bir reyting Əlbət. Varmı? İndi Əlbət. Mən harasa getmişəm, indi mənə onlar ağlıma gəlir Avropada olan ölkələr. Bəs siz nə deyə bilərsiniz bu barədə? Sağlıq turizmində təbii ki, hazırda öncül ölkələr Amerika, Şimali Koreya, götürürük Türkiyə, Almaniya. Şimali Koreya. Bəli, Koreya, Almaniya. Sadəcə biz ora gedə bilmərik. Baxın, burada onu vurğulayacağam. Yəni, məsələn, mən adını çəkəcəm sizə Tayvan, Tayland, Malayziya, Braziliya, Kostarika, yəni Hindistan. Hindistan bilirəm. Hindistan, bəli. Türkiyə, müəyyən qisim Gürcüstan sağlıq turizmində öncül yer tuturlar. Biz dediyim kimi, beynəlxalq miqyasda hələ özümüzü o çərçivədə, implantologiyada, bəli, stomatoloji sahədə demək olar ki, Azərbaycan artıq tanınır. Son 3-4 ildir ki, müqayisə, yəni o da turistlər gəldikləri zaman qiymətləri öyrənərək müqayisə edirlər. Müqayisəli şəkildə bunu öyrənirlər, bilirlər.
Digər sahələrdə də bunu edə bilərikmi? Bəli. Xüsusən hansı sahədə? Estetik sahədə. Onu çox eşidirəm, bəli. Sağlıq turizmində öncül yer tuta bilərik. Niyə? Çünki qiymətlərimiz çox gözəldir. Estetik cərrahiyyə birinciyə mi daxildir? Tip. Bəli, ona daxildir. Yəni, yəni. Yox, əgər orada hər hansı bir prosedur, hansı bir tibbi prosedur icra olunursa, yəni əməliyyatdır, dərman, bəli, sırf ona görə Azərbaycana gəlməyi. Yəni insanlar deyəcəksiniz ki, hansı məqsədlərlə, hansı səbəblərlə sağlıq turizmini seçir? Yəni sualın birini qoyub o birisinə keçdik, amma sağlıq turizmində öncül ölkələrə yenə qayıdacağam. Mən ki, siz dediniz ki, məsələn biz Koreyaya getmirik. Biz məsələn burdan durub Hindistana getmirik. Biz Malayziyaya da getmirik, Braziliyaya da getmirik. Amerikaya da getmirik. Hansı ki, Amerikanı xüsusilə seçən ölkələr var. Nə ilə bağlı? Xərçəng xəstəliyindən bağlı. Amerikada xüsusi bir mərkəz var. Xərçəng xəstəliyinin müalicəsində ən qısa periodda xərçəngin tamamilə sıfıra endirilməsində o mərkəz çox önəmli yer tutur. Amma biz seçirik mi orayı, seçmirik. Nə üçün seçmirik? Yerləşmə yerinə görə. Misal üçün götürək, Amerika və Kanada vətəndaşları ən çox haraya gedir? Malayziya, Costa Rica'ya, Braziliyaya, o ölkələrə gedir. O ölkələrdə ən çox Kanadaya, Amerikaya gəlirlər. İsrail. Yəni insanlar özlərinə yaxın olan əraziləri, yaxın ölkələri daha çox seçim edirlər. Coğrafik yerləşməsinə görə. Bəli. Məsələn, sizə tam statik bir rəqəmi söyləmək istəyirəm. Belçikaya müalicə üçün gələn xəstələrin, pasiyentlərin 60%-ı Hollandiyadan gələnlərdir. Niyə? Çünki onlar ona bitişik olduğuna görə. Türkiyədə də elədir. Qonşu ölkələr, Türkiyə ətrafı, bəli, Türkiyəni daha çox seçim edir. Azərbaycanı götürək. Azərbaycan sağlıq turizmində ən çox hansı ölkələri seçir? Gəlin baxaq, qardaş ölkələrimizi seçəcəyik. Yəni yan bizim ətraf ölkələrimizi Gürcüstanı seçirik, ən yaxın olması üçün bizə ki, maşından da keçə bilirik. İranı seçirik. Niyə? Maşından da gedə bilirik deyə. Hazırda deyil amma yəni ümumilikdə. Mən İsuntkiyə nə görə gedirəm? 1 saat uçuşdur. Uçuş olduğuna görə mə. Türkiyəyə gedirik və Rusiyanı seçirik müəyyən məqamda, müəyyən dermatoloji problemlərdə falan. Rusiya öncül seçilir ölkə. Kardioloji məsələlərdə biz ən çox birinci seçirik haranı? Türkiyəni. Saç həkimində seçirik Türkiyəni. Son dönəmlər süni mayalanmada, xüsusən androloji problemlərdə seçirik Türkiyəni, Gürcüstanı. Son vaxtlar İranı da daha çox seçim olunan ölkələr arasındadır. Bunların ərazi yaxınlığı çox önəmlidir. İkinci, qiymət. Getdiyin ölkənin qiyməti sənin büdcənə uyğundurmu? Məsələn, yəni biz ölkələrin seçilməsindən danışırıq. Elə o sualı vermək istəyirdim ki, mən sağlıq turizmində ölkələrin seçilməsi hansı əsaslarla? Seçilməsi aparılır. Məsələn, miyarlar var da, keyfiyyət. Bəli, bəli. Birinci növbədə keyfiyyətə görə seçim olunur. Yəni, ortalama bazarda bilirlər ki, insanlar eşidirlər televiziyalar vasitəsilə, sosial şəbəkələr vasitəsilə və yaxud araşdırmalar vasitəsilə qulaqdan qulağa gəlir. Hazırda bu işin gediş prosesi belədir. Eşidirlər ki, misal üçün, kardioloji ən yaxşı hardadır? Deyirlər ki, məsələn, Türkiyədə, İstanbulda, Ankara'da bunun özəl kardioloji mərkəzi var. Orada çox dəqiq, düzgün diaqnoz qoyulur. Hətta əməliyyata getmədən belə müalicə olunmağı mümkündür dedikləri zaman insanlar həmən seçim edirlər Türkiyəni. Bu birinci keyfiyyət, baxın, birinci keyfiyyətə görə seçim edirlər. İkinci qiymətə görə seçim edirlər. Biz eyni halda, məsələn, Macaristanı və Gürcüstanı. Macaristan termal sularından məşhurdur, yəni termal turizmi ilə məşhurdur. Seçərək Gürcüstanı. Gürcüstanda da, yəni dediyimiz kimi, yenə bizim termal suları ilə məşhur bölgələri var, sanatorial bölgəsi var. Seçim etdiyimiz zaman Barjomi, bəli. Haranı seçirik? Biz əksərən Gürcüstanı seçirik. Qiymət. Niyə? Qiymət. Gördünüz? Yəni, burada qiymətin, büdcənin bizə uyğun olmasıdır. Qiymət, dil. Dil, bəli. Burada dil faktoru da önəmlidir. Dini faktorlar da önəmlidir. Eyni zamanda burada göstərilən xidmətdə nə dərəcədə gizlilik məsələsi də var. Müəyyən elə reabilitasiya növləri var ki, orada insanlar biraz daha kölgədə qalmaq istəyirlər, istəmirlər bilinsin. Və yaxud elə əməliyyat var ki, insanlar istəmir ki, o öz ölkəsində əməliyyat olunsa, bu hardansa bu xəbər sızacaq, bilinməsini istəmirlər, gedirlər başqa bir ölkəyə seçim elədikləri zaman. Amma ölkəni seçim edərkən
Ən önəmli 3 meyara özəl göstərilən bir yaxınlığına, ikinci qiymətə, üçüncü keyfiyyətə görə. Yəni bu 3 bölgü insanların əsas seçimidir və xüsusən marketoloqlar, bazarda bu işlə məşğul olan, sağlıq turizmi ilə məşğul olan insanlar da bunu mütləq nəzərə almalıdırlar. Mütləq nəzərə almalıdırlar bu 3 önəmli amili. Ölkələr seçim olunduğu zaman isə qeyd elədik ki, ölkələr məsələn Macaristan sağlıq turizmində götürək termal suları ilə məşhurdur, İspaniya yaşlıların turizmi ilə məşğuldursa, Latviya, Litva reabilitasiya, iflicilərlə. Bəli, estetik sahədə Türkiyə məşğul olur və İndi baxaq, Almanya, Amerika və Koreya kimi ölkələr isə yüksək texnologiyalardan istifadə, dəqiq və yüksək texnologiyalardan, texnoloji avadanlıqlardan peşəkar heyətlərlə istifadə olunması baxımından deyirlər ki, misal üçün, ürək köçürməsi olunur. Artıq düzdür, ölkəmizdə də bu həyata keçirilir, çox güclü ürək cərrahlarımız var. Amma deyirlər ki, ən güclü texnologiya, texnoloji istifadə hardadır? Almanyadadır, Amerikadadır, İsraildadır deyirlər və o seç Artıq seçim gördüz texnoloji vasitələr. Texnolojidən sonraya gələn heyət nə oldu? Tibbi heyətin akademi konstruksiyalı olması məsələsinə gəlirlər. Yəni deyir ki, mən istəyirəm ki, uzman həkimlər, PhD həkimlər, professor həkim baxsın, yəni dərəcəli həkimlərə önəm göstərilir. Və bu mənada da götürək Maltanı, Hindistanı, Malayziyanı. Bu ölkələr ən çox aldıqları xaricdən xüsusi təyinatlı həkimlər. Kimlər alırlar? Xüsusi təhsil, təlim, tədris görən peşəkar, professional, adının önündə müəyyən dərəcələri, təcrübələri olan həkimləri özlərinə alırlar ki, sağlıq turizmini onların vasitəsindən qazansınlar. Azərbaycanda bu tendensiya icra olunmalıdırmı? Bəli. Necə? Bax, önəmli suallardan birisi, həqiqətən də bugün düşünürdüm ki, gəldiyim zaman verilişdə bu məsələni deyəcəyəm ki, bu işlə məşğul olmaq istəyən klinikalarımız var, hətta belə deyək, çox qısa, yüngül şəkildə məşğul olurlar onlarda. Belə deyək də, yəni gücümüz çərçivəsində deyirik, birinci növbədə bilməliyik ki, bir böyük medikal qrup və yaxud dövlət və yaxud bir şirkət deyir ki, mən Azərbaycanda sağlıq turizmini bir holding şəklində yaradacağım deyən bir şirkət iki nüansı bilməsi gərəkir. Çox önəmli iki nüansı bilməlidir. Birinci, bazarda bu sahəni mükəmməl bilən peşəkar mütəxəssislər yetişdirilməsi üçün Avropaya təhsil və təlim tədrisə göndərməlidir. 100%. Azərbaycanda bu sahədə peşəkar heyət zəifdir. Bəli. Var bir nəfər, iki nəfər, üç nəfər, amma bəlirli bir yerə qədər tam istədiyin nəticəni almaq üçün, yəni, üç cür yemək pişirən bir adamı böyük bir steakhouse-a aparıb aşçı qoymaq mümkün deyil. Niyə bu üç dənə ilə nə öyrənəcək? Amma peşəkar bilmək, qlobal miqyasda beynəlxalq tendensiyanı, beynəlxalq tədrisi bilməlidir bu adam. İkincisi, klinikalar xüsusilə həkimləri iş aldıqları zaman deyirlər ki, biz peşəkar, beynəlxalq dərəcəli həkimlər istəyirik. Çox gözəl. Hər kəs həyala istəyir. İstəmək deyil də, yetişdirmək önəmlidir. Siz o həkimləri nə qədər yetişdirirsiniz? Məsələn, bizim klinikada götürüm, bizim rəhbərlik Türkiyə təhsillidir və iş prinsipimiz, tendensiyamız oradan gəlmədi. Ona görə də biz həkimləri aldığımız zaman həkimin beynəlxalq dərəcəliliyinə önəm vermirik. Həkimi biz nə dərəcədə yetişdirə biləcəyik, loyallaşdıracaq? Məsələn, bizim gəlib stomatoloji sahədə həkimlərimizə baxsanız, mən sizə Azərbaycanda ortodontiyada nömrə bir həkim verə bilərəm. Amma o həkimi biz yetişdirmişik. Biz gətirmişik o yerə və yaxud da götürək implantoloq, onu biz yetişdirdik, biz göndərdik, onun xərcini biz çəkdik. Amma bugün qürurla o həkimi beynəlxalq miqyasda təqdim edə bilirik. Almaniyadan, hətta baxın, tibbin gözü bəbəyi olan yerlərdən biri Almaniyada. Almaniyadan patient bizə zəng eləyir, Azərbaycana implant qoydurmağa gəlir və mən çox məmnun bir şəkildə həkimimi ona suna bilirəm. O da mənim həkimimdən məmnun qalır. Hətta deyir ki, Almaniyada belə bu cür həkimlər çox azdır. Çox gözəl. Bu, artıq bu qələbədir, bu uğurdur. Əlbəttə. O gedən patient Almaniyada gedib deyəcək ki, bu böyük nəticədir, bəli. Siz düşünməyin ki, Azərbaycanda, yəni Almaniya tibbin göz bəbəyidir. Mən Azərbaycanda elə həkimlər tanıdım, nömrə 1-dir. Həqiqətən bizim bu sahədə həkimlərimiz varmı? Var. Amma həkimin özünün ola bilər ki, tək olaraq, bir fərd olaraq onun iqtisadi bazası, özünün iqtisadi gücü o tədrisi əldə edə bilməyə imkan vermir. Hər kəs üçün, amma başı verir. Onu klinikalar artıq, müəyyən bir medical qruplar, med holdinglər və yaxud sağlıq turizmi ilə məşğul olub bu sahəni professionallaşdırmaq istəyən holding sahibləri buna getməlidirlər.
professional mütəxəssis yetişdirməli. Ümid edirəm ki, eşidəcəklər bizi və gedəcəklər. Bu arada çox qısa bir sualım olacaq. Sadəcə biz aparıcı ölkələrdən danışdıq. Mənə tez-tez müraciət edirlər emosional sönmə sindromu ilə bağlı, tükənmə sindromu ilə bağlı, yəni professional stressorların nəticəsində stresə müqavimət o qədər azalır ki, ondan sonra biz hansısa fəsadlar yaşaya bilərik. Yəni bu mərhələdə insan hələ psixi pozuntuları yaşamır. Amma artıq sağlam da deyil, bayaqları dediniz. Yəni orta bir şeydədir. Və orada mütləq şəkildə həmin müqaviməti artırılma yolları tövsiyə olunur. Mən sadəcə öz bildiklərə, onlara yaxın bir ölkələrə məsləhət görürəm ki, gedin, dincəlin. Bu mütləq şəkildə informasiyadan kənar bir yer olmalıdır. Belə deyil, sivilizasiyadan kənar bir yer olmalıdır. Ona görə ki, tükənmə artıq var. Bununla bağlı aparıcı ölkə varmı bugünkü gündə ki, biz deyək ki, məsələn, bayaqları əgər biz deyirik, stomatologiya Azərbaycan yada düşürsə, əgər yaşına İspaniya. Stresi müqaviməti artıran bir istiqamətdə tutulan ölkələr varmı? Əlbəttə ki, var. Bu, birinci növbədə insanların psixologiyasına görə dəyişir. Yəni, insanlar var, onlar tarixi abidələrin olduğu yerlər, tarixi yerlər onlara xoş gəlir. İnsanlar var, onlara müasir yerləri, yenilikləri görmək onlara xoş gəlir. İnsanlar var, onlara texniki yerləri görmək, texniki yeni inkişafların, innovasiyaların olduğu yerləri görmək onlara rahatladıcı gəlir. İnsanlar var, onlar musiqi dünyasına, məsələn, götürək İspaniya kimi ölkələrə hər yerdə bir musiqi olduğu bir yerə səyahət etmək istəyirlər. O, onlara daha rahatladıcı gəlir. Təbii ki, sizin sahənizdə siz tövsiyə edirsiniz, amma sizin kimi digər psixologlar, analitiklər, psixiatrlar, onlar da eyni qaydada reabilitasiya, yəni termal turizmi məsləhət görürlərmi? Onlar nə dərəcədə? Və yaxud da haranı məsləhət görürlər? Onlar, burada araşdırma, baxın, burada həkimlərdən keçən hissə çox önəmlidir də. Özünüz bilirsiniz. Azərbaycanda belə imkanlarımız varmı? Bəli, bir mənalı var. Mən məsləhət görürəm Naftalanı, məsələn. Naftalanı da elə Bakıda Mərdəkanı götürə bilərik, Abşeron sanatoriyasını, Bilgəni götürə bilərik. Ən azı masajını alır, vannaları, prosedurları alır. Bu fizioterapiya görür. Bir də çox önəmli bir məsələdir. Fizioterapiya ilə bərabər orada onlar sanatoriya şəraitində qaldıqları zaman axşamlar nə edirlər? Gəzinti edirlər, musiqi saatları olur, musiqi dinləyirlər, insanlar gedib oynayırlar. Entertainment, bəli, əyləncə olaraq onu həyat keçirlər. Lakin Azərbaycanda deyir ki, mən getdim, rahatladım, mən müalicə aldım, amma sizə deyə bilər, barjom örnək deyək, Türkiyədə kaplıcalar deyilir, Dənizli bölgəsində misal üçün, kaplıcalardakı rahatlığım qədər olmadı. Niyə? Çünki oradakı telefon sənin narahat edən o kənar qıcıq, aldığın qıcıqların sayı Azərbaycandakı kimi deyildi. Burada örnək götürək, hansısa bir Gəncədən Şakir dayı gəlir Bakıya, gedir Bilgəyə, Bilgədə istirahat eləyəcək sanatoriyada 15 gün. Şakir dayının əmsi oğlu, xalası nəvəsi, o su, bu su, hamısı tökülür, gəlirlər sanatoriyaya. Həyətinə. Bəli, gəlirlər sanatoriyaya çay içməyə və başlayırlar. O deyir ki, flankəs rəhmətə getdi. Bu deyir ki, flankəsin də qızı boşandı. O oldu, bu oldu. Artıq istəsələr də, istəməsələr də onu bir mənfi enerji ötürdülər. Onun o bir neçə günlük müalicəsi keçdi arxada qadı. Və insanlar elə düşünür ki, mən sağlıq turizmi üçün getdiyim ölkə ən inkişaf etmiş ölkə olmalıdır. Xeyr. Ən geridə qalan kənd olmalıdır. Yəni, sözün məcasi mənasında geridə. İstəyirsə, müqavimətlə məsələn. İzdihamın az olduğu, insan, yəni, orta əhali sayının daha az yaşadığı kəndlər sağlıq turizminə yönləndirilməlidir. Orada səssizlik olsun, orada təbiətin səsi daha çox olmalıdır, harmoniya səsi çox olmalıdır, orada musiqi, orada yaşayan insanlar da daha çox o auditoriyalı olmalıdır. O kəndlər xüsusi turizm üçün ayrılmış kəndlər, bölgələr olması gərəkir. Meşə içində bir yerlər olması gərəkir ki, nəqliyyatdan, izdihamdan arındırılmış, açılmış, yəni zəif olsun o zəif ərazi. Olsun. Bəli, mən deyirəm, yəni məlumat mənbəyi olmasın. İstəyəndə, misal üçün, gedibsə oraya dincəlməyə bir adam düşünməməlidir ki, mən indi qapıdan çıxan kimi orada taksi dayanıb gedəcəm, şəhərə inəcəm. Deməlidir ki, yox, gəlmişəm, əşini yerəm, olsa taksi bir saat, iki saat gələcək, getmək də bir iki saat zaman alır, dincəlmişəm də. Bəlkə də o məqamda, o an orada, o istirahət kimi gəlməyəcək ona. Geriyə qayıtdıqdan sonra deyəcək ki, əsl elə həyat cənnət ordaymış ki.
Ve mütləq getməlidirlər. Burada da dediyim kimi, onların maddi durumu da çox önəmlidir. Onların maliyyə imkanları nə qədər uzaq bir ölkəyə getməyə imkan verir? Nəzərə alsaq ki, biz elə ölkələr var. Viza məsələsi var burada. Viza çox önəmli. Çox önəmli Amerika bir məsələdir. Amerika bir axlar deyirsiz, amma... Viza və viza alma şərtləri var. İngiltərə viza. Elə ölkələr var, Şengen vizası alınmalıdır. Şengen vizasında şərtləri var və yaxud digər viza... Çexiya özü. Çexiya özü, bəli. Çox gözə karlı varısı var, amma viza, Şengen. Bəli. Və burada məsələ, dediyim kimi, yenə də dövlətlərin maraqları... Məsələn, sual verə bilərsiniz ki, baba xanım, dövlətlər burada necə maraq güdməlidir? Qarşılıqlı, hər iki ölkə, məsələn, Azərbaycanla Türkiyə arasındakı bu mübadilə marağına görə neynədir? Türkiyə, qardaş Azərbaycana artıq vizasız gəlirlər. Artıq öz şəxsiyyət vəsiqələri ilə vizasız şəkildə rahat gələ bilirlər. Biz də pasportla gedirdik əvvəl, indi artıq öz şəxsiyyət vəsiqəmizlə, yeni vəsiqələrlə rahat şəkildə gedə bilirik. Onlar, məsələn, bilirlər ki, sağlıq turizmi üçün gələn adam maksimum nə qədər qala bilər? Bir ay qala bilər. Tamam, bir ayda onlara müddət verilir. Vizasız qalmaq müddəti. Bunu biz Azərbaycanla Gürcüstan, Azərbaycanla İran, Azərbaycanla Türkiyə arasında bu işləmlər görülüb. Eləcə də bir sıra, məsələn, Montenegro'da da, Serbiyada da bu işləri biz görmüşük. Dəyərli səfirlərimizin vasitəsi ilə hazırda da bu işlər görülür. Amma biz daha böyük görməliyik. Yəni, səfirlər öz ölkələrinin maraqlarını, Azərbaycan maraqlarını necə başqa ölkələrdə icra etdikləri kimi dövlət onlara bir sorğu göndərməlidir. Azərbaycan sağlıq turizminin örnək götürək, Macaristanda inkişafı üçün xahiş edirik sizdən, Rumıniyada inkişafı üçün başqa bir ölkədə xahiş edirik təkliflərinizi bizə sunun. Dövlət tərəfindən maksimum nələr edilə bilir? Viza rejimi yumşaldılmalıdır. Belə deyək, sözün ən yaxşı mənasında sağlıq turizmi üçün gedən insanlar da viz aradan qaldırılmalıdır. Tam doğru. Ki, sağlıq turizminin qarşısındakı bərə götürülsün, o bənd açılsın və insanların axını başlasın. İkinci, orada kulinariya məsələləridir. Etnik məsələlər artıq qabardılacaq. Qardaşlıq məsələləri, dostluq məsələləri, dostluq çərçivəsində orada siğortadan yararlanmaq. Məsələn, Azərbaycandan Türkiyə sağlıqla bağlı gedən insanlar Azərbaycandan siğortalı şəkildə gedə bilirlər artıq. Amma bu işləm Macaristan, Rumıniya, İspanya, Lissabon fərqli ölkələr üçün də görülməlidir. Artıq biz xüsusi bir kart vasitəsi ilə gedib orada da o sağlıq siğortasından yararlanmamız gərəkir. Və bilinməlidir ki, iki ölkə arasında imzalanan filan nömrəli memoranduma əsasən Azərbaycandan deyək ki, Almaniyaya müalicə, reabilitasiya məqsədi ilə gələn patientlərin gözləməməsi, bir mənalı onlar gözləmədən müayinəyə, müalicəyə daxil olmaq. Məhdudiyyətlərsiz, şanslar yaradılmalıdır. Və bunun üçün də dövlətə, mən inanıram ki, məsələn, dövlətə, Nazirlər Kabinetinə, Milli Məclisə bunlar sunulsa, çox rahatlıqla qəbul olunub bu demografik olaraq, yəni qarşıdakı 5 illikdə ən azından. Və çox vacibdir, çox önəmlidir. Niyə? Çünki ölkəmiz və bütün dünya post-pandemiyanı yaşayır. Əvvəllər insanlar bir işdə, yəni bu həqiqətən də bugün mən öz departamentdə işçilərimlə də bunu söhbət edirdim. Deyirəm, öncələri insanlar işdə rəhbər gəlirdi, bir işçini danlayırdı. Və çıxır gedirdi, o işçi çox rahat başını sallayır, işinə davam edirdi. İndi rəhbər gəlib bir işçini iki dəfə danlayan kimi üçüncüdə işçi ərizəsini yazır, çıxır. Niyə? Burada artıq diqqətə alınmalı. İnsanlar pandemiyada o qədər artıq zəiflədi, siz bunu daha yaxşı. Mən sizə hətta burada bir statistik məlumat verim. Stres COVID sindromu bir sindromdur, hansı ki sırf COVID-lə bağlı yaranıb və bugünkü gündə tədqiqatlar göstərir ki, 25% dünya miqyasında 25%, bu nə deməkdir? Yəni, 4 nəfər varıqsa, birimizdə var. Bəli. Bu COVID post-stress sindrom yaranıb. Yəni, siz deyən o müqavimət, artıq o emosiyaların kontrolu bu 4-cü adamda enib. Təbii, bu həm ailədə, həm profesional bir mühitdə bir üzə verir. Təbii, bunların bərpası lazım və müxtəlif bu işlər görünməlidir. Mən tam sizlə razıyam. Və bu işi ən yaxşı görəcək adamlar da, yəni psixoloqlardır, psixiatristlərdir. Onlar hər bir idarə müəssisə heç olmasa, ayda bir dəfə, heç olmasa, 3 ayda bir dəfə, ildə 4 dəfə periodik
periyodik olarak o konsultasiya müddəti, yəni periodundan keçirməlidir əməkdaşlarını və bir rey olması gerekir ki, hansı əməkdaşın iş qabiliyyəti, iş gücü, psixoloji durumu hansı yerdədir və eyni zamanda inandırım sizi ki, sizin sahənizdən sağlıq turizmində çox gözəl istifadə edilə bilər. Tam doğru, tam razı. Niyə? Çünki sağlıq turizminin ikinci qolu birbaşa sizə bağlıdır. Bəli. Birbaşa sizin sahənizdə. Bizdə sadəcə bir orada bir belə deyək də məhdudiyyət nədir? Bu ancaq dillə bağlı deyil. Çox vaxtı psixiatriya milli dəyərlərlə, əqidələrlə bağlı olur əlamətləri. Nədən qanıb, məsələn, tutam ki, mentalitetin əsasında psixoloji durum dəyişilib. Mən evin kiçik oğluyam, mənə icazə vermədilər getməyə oxumağa, onun nəticəsində özümə güvən düşdü, özünü güvən düşəndən sonra panik ataklar başladı. Bunu heç vaxt Kanada'da yaşayan 16-18 yaşında oğlan başa düşməz. Yəni, və yaxud mən onun problemini tam başa düşməyəcəm. Amma mən sizlə tam razıyam ki, məsələn, əgər biz sırf hansısa konkret xəstəliklərdən, pozuntulardan danışırıq, tam doğru. Çox sağ ol, Rübəbə xanım, çox maraqlı bir söhbət aparır. Sonuncu bir sualım olacaq. Düzdür, çoxlu suallar hələ də yarana bilər, yəqin ki, bizim izləyicilərimizdə də. Amma sonuncu bir sualım olacaq, bu konkret, çox qısa xahiş edirəm. Azərbaycanla bağlı hansı işlər aparılır? Və nə planlama var? Belə bir məlumatınız var mı sağlıq turizmindən bağlı? Hazırda ölkəmizdə, xüsusən də Qarabağ bölgəsində, Kəlbəcərdə bildiyimiz kimi isti sudun sanatoriyasının yenidən bərpası, yenilənməsi üçün işlər aparılır və ümumiyyətlə o bölgəmizdə, o bölgələrdə rayonların yenidən inkişafı, yenidən qurulması prosesi sürətlə həyata keçirildiyinə görə həm yerli, həm xarici investorlar bu işdə xüsusilə maraqlıdırlar və inanırıq ki, həqiqətən yəni bir marketoloq olaraq inanırıq ki, yaxın 5 illikdə Kəlbəcərdəki isti su sanatoriyası bütün dünyanın həm turistləri, həm sağlıq turizmi çərçivəsində gəlmək istəyən insanları xüsusilə özünə cəlb edəcək və Azərbaycanın sağlıq turizmindəki rolu indiki ilə müqayisədə çox-çox artacaq. Amma hazırda da naftalana gələnlər varmı? Yəni, Avropadan sırf naftalan neftindən yararlanma, naftalan palçığından yararlanmaq üçün gələnlər var. Naxçıvana gələnlərimiz var. Yəni, Naxçıvanda Duzdağdakı duz malicəsindən yararlanmaq üçün gələnlər var. Eyni zamanda çox önəmli bir şeydir. Dünyada 800 palçıq vulkanı var. 800. Onun 300-ü Azərbaycandadır. Azərbaycanın imkanları bu sahədə çoxdur. Sadəcə qarşıdakı 5 illikdə və 10 illikdə sağlıq turizminin inkişafı qarşıda duran prioritetlərdəndir. Dövlət tərəfindən də bununla bağlı müəyyən göstərişlər verilir mütəmadi olaraq. Klinikalar böyük, med holdinglər artıq bu istiqamətdə departamentlər yaradıb çalışırlar yəni. Çox gözəl, çox maraqlı bir məlumatlar verdi. Özümə də çoxlu belə deyək, informasiya əldə etdim və hətta o siyahını özüm üçün araşdıracağım. Təşəkkür edirəm Rübəbə xanım. Deməli, bugün biz sağlıq turizmindən danışmışıq və ümid edirəm ki, Azərbaycanın imkanları növbəti 5 ildə, 10 ildə daha da artacaq. Azərbaycanın adı o aparıcı ölkələr arasında birinci siyahıda çıxacaq. Sizin işinizdə də çoxlu müvəffəqiyyətlər arzu edirəm, uğurlar arzu edirəm. Yəni, həqiqətən mən çox şadam ki, belə yüksək profesional ekspertlərimiz var və marketing, marketoloq olaraq həqiqətən sizin ekspertizanız bəllidir. Uğurlar sizə. Çox təşəkkür edirəm, çox sağ olun. Mən də təşəkkür edirəm. İki Sahil televiziya kanalına da, bütün əməkdaşlarına, rəhbərliyinə və eyni zamanda sizə xüsusi təşəkkürlərimi bildirirəm. Çox önəmli bir missiyanız var, çox dəyərli missiyanız var. Mən sizi şəxsi həyatda da tanıyıram. O mütəxəssis olaraq necə professional, peşəkar bir mütəxəssissinizsə, gördüyünüz işinizdə, qonaqlarınızda, mövzularınızda da eyni dərəcədə ölkəmiz üçün əhəmiyyətli, hər dəfə əhəmiyyətli addımlar atırsınız. Çox təşəkkür edirəm. Çox sağ olun, təşəkkür edirəm. Bax belə, hörmətli izləyicilərim, bugün də belə bir maraqlı bir görüş keçirdik və inşallah növbəti görüşlərə dək sizinlə Həlimə Gəmərlinskaya idi. Sağ olun, salamat qalın.